Anaqram mövzusunun izahına baxırıq. Anaqramlarda sözlərin hərfləri qarışıq formada verilir. Biz də qarışıq formada verilmiş sözlərdən düzgün sözlər yaratmağa çalışmalıyıq. Burada variantlarda verilmiş sözlərdən dördü arasında müəyyən bir qanunauyğunluq, məntiqi əlaqə olur. Biri də digərlərindən fərqlənir. Bizim əsas məqsədimiz o fərqli olan sözü tapmaqdır. Anaqramlarda hər zaman şərt yuxarıdakı kimi verilir. Hərf sırası pozulmuş 5 sözdən 4 arasında müəyyən bir qanunauyğunluq var. Hərflərin sırasını düzəldərək fərqli sözü tapın. Məsələn, elə birinci suala baxaq. Birinci sualda A variantındakı söz qutan sözüdür. B variantındakı söz ördək. C variantındakı balıq. D variantında olan söz qarğa və Y variantındakı söz isə sərçə sözüdür. Burada fərqlənən söz balıq sözüdür. Çünki qutan, ördək, qarğa və sərçə sözlərini quş adlarıdır ki, yəni qutandır, sərçədir, ördəkdir, qarğadır. Bunlar quşdur. Balıq isə quş deyil. Bu səbəbdən də fərqli olan söz balıq sözü olmuş olur. Digər konkret nümunələrə də baxa bilərik. Məsələn, 5-ci sualda A variantındakı söz univermaq, B-dəki institut, C-də akademiya, D-də universitet, Y-dəki isə laboratoriya sözləridir. Hansı ki, burada hər biri, yəni təhsillə bağlı laboratoriyadır, universitetdir, institutdur, akademiyadır. Yəni təhsillə bağlı olan məkanlardır. Univermaq isə fərqlənən sözdür. Daha sonra 8-də göyərçin, canavar, hörümçək, portağal, tısbağa fərqli olan söz portağal sözdür ki, digərləri heyvandır, portağal isə meyvədir. Baxa bilərik məsələn 15-ci suala. 15-ci sualda A variantındakı söz qrammatika, B variantındakı söz şəkilçi, C variantındakı orfoqrafiya, D variantındakı məstər, Y variantındakı söz isə kulminasiya sözüdür. Kulminasiya sözü ədəbiyyatda istifadə olunur, pik nöqtə hesab olunur. Yəni nəyinsə pik nöqtəsi hesab olunur. Burada fərqlənən söz kulminasiya sözüdür. Hansı ki, qrammatika, şəkilçi, məstər və orfoqrafiya sözləri Azərbaycan dili ilə bağlı olan terminlərdir. Kulminasiya isə ədəbiyyatda istifadə olunur. Daha sonra baxa bilərik 20-ci suala. 20-də A-dakı söz ördəkburun, B-də qaranquş, C qartal, D sərçə, Y isə qağayı sözüdür ki, burada qaranquş, qartal, sərçə, qağayı bunlar quşlar hesab olunur. Ördəkburun isə məməlilər sinfinə aid edilir. Burada bəzən şərt deyil ki, bütün sözləri tapaq. Yəni bəzən elə olur ki, variantdakı bütün sözləri tapmaq olmur. Sadəcə bir-biri ilə bağlı olan, məsələn 3 dənə sözü tapa bildik. Görürük ki, onlardan 2 dənəsi bir-biri ilə bağlıdır. Birisi onlardan tamamilə fərqlidir. Onu da elə fərqli olan söz, yəni onlardan biri hesab olunur. Fərqlənən variant elə olmuş. Yəni şərt deyil ki, bütün variantları tapaq. 21-ci sualda A variantındakı söz məsələn Meksikadır. B-dəki söz Kopenhagendir. Kopenhagen. C-dəki söz Moskva. D-də Washington və Y-də Londondur. Bunların hər biri Kopenhagen, Moskva, Washington və London paytaxt şəhərləridir. Meksika isə özü bir ölkədir ki, onun paytaxtı Mexikodur. Yəni Meksika özü bir ölkədir, qalanları paytaxt şəhərləridir. 30-cu sualda məsələn Samurlar çaydır. Sonra Araz çaydır. Girdiman
çaydır. Qudyal. Bunların hər biri çaydır, amma Y variantındakı sarı su göldür. Ona görə də fərqlənən variant Y variantı olmuş olur. Və burada da bu tipdə fərqli olan sözləri 4 dənəsi bir-biri ilə bağlı olub, fərqli olan sözü biz əsas tapmalıyıq. Burada fərqli tipdə hansı sual nümunələri qarşımıza çıxa bilər? Sonda verilən sözlər. Məsələn, 82-də bu daha çox dövlət qulluğunda istifadə olunur bu tip suallar. Deyir ki, verilmiş anaqramlardan hansı birinci sözün sonu, ikinci sözün əvvəlidir? Yəni variantlarda burada yazıla biləcək söz birinci sözün son hissəciyi, ikinci sözün də əvvəl hissəsi olmalıdır. Məsələn, siçan sözü düzəldə bilərik bura ki, siçan və çanta. Hansı ki, orada çan hissəciyi, siçanın sonu, çantanın isə əvvəli olmuş oldu. Məsəl üçün 83-cüdə də olsa rin, məsəl üçün A variantında rin düzəltmək olar, dərin. Amma rin ən sözü yoxdur ki. Yəni elə bir hissəcik seçməliyik ki, birincinin sonu ikincinin əvvəli olsun. Bu ola bilər vət sözü. Dəvət və vətən sözləri. Doğru cavab olur C. Məsəl üçün digərlərində də 89-dan sonraki sualları da nədir? Məsələn, burada var hekayə. Sanki analogiya kimidir. Analogiyanı anaqrama çeviriblər. Ədəbiyyat. Hekayə ədəbiyyatda olur. Bu nədir bəs? Teorem. Teorem harda olur? Teorem də təbii ki, həndəsədə olur. Doğru cavab olur həndəsə. Burada yenə teoremdir. Sonra burada mebeldir, burada incəsənətdir, burada fosfordur. Təbii ki, teorem harda olur? Həndəsədə olur. Məsəl üçün, burada var mebel, fabrik, avtomobil, zavod olacaq təbii ki. Mebel, fabrik də istehsal olunur. Avtomobil isə zavodda istehsal olunur. Bu cür suallarda, məsəl üçün, uyğunlaşdırma tipli suallarda variantları tapırıq. Məsəl üçün, bu sərvdir, bu mayordur. C variantındakı pencəkdir. D küknardır. Y isə gizirdir. Və 1, 2, 3-ə uyğunlaşdırırıq. Ağaca aid olur sərv və küknar A, D. Rütbəyə aid olur mayor və gizir B və Y. Geyimə də aid olur pencək C variantı. 1-ə A, D, 2-yə B, Y və 3-ə də uyğun olur C. Yəni burada da bu tipdə uyğunlaşdırmaq lazımdır. Burada qəbul sualı olmuş 80-ci suala nəzər yetirək məsələn. Burada A variantındakı söz publisist, B variantındakı sosialist, C-dəki imperialist, D-də kapitalist, Y-də isə kommunist. Burada sosialistdir, kapitalistdir, kommunistdir, imperialistdir. Bunların hamısı sosial, ictimai bir qurumdur, bir ideologiyadır. Ona görə də fərqli olan söz publisistdir. Publisist. Burada fərqlənən publisist sözüdür. Ona görə də doğru cavab olur A variantı. Sonra baxa bilərik. Məsələn, var burada A variantında 63-cü sualda şüşə, B-də kauçuk, C-də material, D-də ipək, Y-də isə saxsı. Yəni bunlar şüşədir, kauçukdur, ipəkdir, saxsıdır. Hər biri da ki, məsəl üçün nəyisə materialıdır, amma material isə ümumi bir anlayışdır. Ona görə də fərqli olan anlayış məhz material anlayışı olmuş olur. Anaqramları da bu formada, yəni sözləri düzəldib fərqli olanı seçirik.